Məktəb direktoru müəllimələri yığıb başına deyib ki, hamınız mənə rüşvət verməlisiniz. Və müəllimələr də qayıdıb deyib ki, siz çox qəhtər adamsınız. Deyib ki, bəli, zamanında Hitlerdə, Heydər Əliyevdə qəhtər olublar ki, hakimiyyəti əllərində saxlayıblar. Heydər Əliyevlə razıyam, amma Hitlerdən razı deyiləm. Çünki Hitler öz millətini sevən olub, öz xalqı üçün çalışan olub və böyük arzusu olub ki, böyük dünyada Almanya yaratsın. Amma Heydər Əliyev bugünləri Azərbaycanı uçuruma gətirən bir şəxslərdir və dırnaq arası ona ol öndər də deyirsiniz. Orada oturan müəllimələr həmən videoda, sadəcə indi o videonu ərsiyə gətirib insan, o videonu mən verə bilmərəm. Çünki şikayət edirlər kanalı. Amma oradakı müəllimələr bilsinlər ki, siz də cavab verəcəksiniz. Çünki müəllimə düzgünlüyü öyrətməlidir. Müəllimə yaltaq olmalı deyil. Siz Heydər Əliyevi Atatürklə bir cərgiyə qoya bilməzsiniz. Ay, bu rütəm müəllimələr. Ona görə sizə nə eləyirlər? Haqq eləyirlər. Çünki siz Azərbaycan xalqının körpələrinin beynini zəhərləyirsiniz. Yaxşı müəllimələrdən uzaq. Amma o qeydirmə müəllimələr ki var, bu hakimiyyətə əyilir, ilhamı təbliğ edir, mehribanı, onun balalarını, heydərizmi sizin şərəfinizə tüpürüm. Olmayan şərəfinizə, şərəfini 3 manata satan müəllimələrə gedir söhbət. Tüpürüm sizin əxlaqınıza, əqdənizə, şərəfsiz yığınları.